Müdafiə Nazirliyi məlumat yaydı. Aprelin 8-ci saat 23:35-dən 23:45-ədək görək nələr olub. Aprelin 8-ci saat 23:25-dən 23:45-ədək Ermənistan silahlı qüvvələrinin bölmələri Gorus rayonunun Xoznavar, Xanazax, Ərəvus yaşayış bəntəqələri istiqamətlərində yerləşən mövqelərindən ordumuzun Laçın rayonunun sadınlar Hüsüli, Malıbəyli və Çəqazur yaşayış məntəqələri istiqamətlərindəki mövqələrinə müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutublar. Bəli, bu Müdafiə Nazirliyinin məlumatıdır. Müsavat.com xəbər verir ki, bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Bəli. Qeyd olunub ki, bütün istiqamətlərdə bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb, nazirlikdən bildirilib. Allah əsgərlərimizi qorusun. Allah əsgərlərimizi qorusun. Yenidən nələrsə baş verir, nələrsə baş verir. Təbii ki, biz ölkəmizi, dövlətimizi, xalqımızı qorumağa hazır olan gənclərə, əsgərlərimizə hər birimiz güvənirik. Ordumuza, milli ordumuza güvənirik.